Ən yeni dəbli geyim növü yaratmaq istəyirsənsə, geriyə keçmişə boylan. Tanımış modelyerlərdən birinə məxsus olan bu deyimdə böyük bir həqiqət var. Elə qardrobun bugünkü mövzusu olan dəbli geyim növlərindən hesab olunan kombinzonlar da şübhəsiz ki, keçmişə bir baxışdan, bir nəzərdən yaranır. Kombinzonlar ilk dəfə 18-ci, 19-cu əsrlərdə Amerikada yaranıb fəhlələr üçün. Kombinzonları kəmərlə, hansısa bir aksesuarla yaraşdırıb geyənə daha gözəl görsənir. Kəmər ona daha gözəllik verir. Amma elə kombinzonlar var, heç ona kəmər yaraşmır. Görsən ki, geyinirlər, yaxşı görsənmir, gülməli görsənir. Və necə ki, bu kombinzon kəmər ona yaraşıq veribdir. Bu kəmərsiz yaxşı görsənmir. Buna bir yaxşı bir nazik bir qara bir aksesuar da boğazınızda olsaydı, qəşən görsənərdi. Ayaqqabı isə başqa bir rəngdə olsa, lap yaxşı olardı. Kombinzonlar nə qədər müasir görünsə də, onların yaranması 18-19-cu əsrə gedib çıxır. Kombinə sözünə götürülmüş bu ifadə pencə ilə şalvarın birləşdirilməsi anlamına gəlir. Zərif və dolu xanımlar kombinzonu necə geyinməlidirlər ki, onların bədəni düzgün yaraşsın? Zərif xanımlar yüngül materiallardan, atlas, ipək, parçalardan geyinməlidirlər. Amma dolu xanımlar kətan materiallardan, biraz möhkəm materiallardan geyinməlidirlər. Hündür, qamətli xanımlara yaraşır kombinzonlar. Bu geyindiyiniz geyimin rəngi, bu ilin dəbidir. Siz bu geyimlə ad günlərə, kokteylini yerlərə geyinə bilərsiniz. Bunu kəmərini belə bu formada yox, adı düz formada edib, düz başqa bir qara kojadan bir kəmər geyinib. Siz bunu gündəlik də işə geyinə bilərsiniz. Kombinzonların rəngi cəlb edici və göz oxşayan olmalıdır. Burada platforma və hündür taban ayaqqablara üstünlük vermək lazımdır. Sizin kimi arıq xanımlarda, hündür qamətli xanımlarda belə rəngli parçalardan istifadə olunur kombinzonlarda. Belə enli ətək şalvarlarda, enli ətək kombinzonlarda hündür diktaban, platforma ayaqqablar geyinsə daha yaxşı olar. Bu geyimi açıq havada olan məclislərə geyinsə daha gözəl görsənər. Belə əziz xanımlar, kombinzon haqqında bildiklərimiz bu qədər. Qardrobu diqqətdə saxlamağı və gələn dəfəki buraxılışımızı izləməyi unutmayın. Hələlik!